Bugün doğma televiziyamız İctimai Televiziyanın 18 yaşı tamam olur. Sabahınız xeyir. Bütün həmkarlarımı, İctimai Televiziyanın sevərləri təbrik edirəm. Yeni-yeni, gözəl, maraqlı, kreativ layihələr, verilişlər arzu edirəm. Necə deyərlər, arzularımızın ən gəlçisi olması diləyirə doğum günümüz mübarək. Hamının işlərində uğurlar, müvəqqətlər arzulayıram. Yalnız bizə sarı gəlin və biz izləyin. Digər telekanallardan fərqlənək. Mad günümüz mübarək. İctimai televiziyada çalışan həmkarlarımı təbrik edirəm. Onlara geniş tamaşaçı auditoriyası arzu edirəm. Tamaşaçılarımıza da demək istəyirəm ki, yeni mövsümdə onları daha baxımlı verilişlər, daha baxımlı proyektlər gözləyir, bizi izləsinlər. Necə ki, hal-hazırda da baxımlı kanalıq. İnşallah ki, yəni bu belə də davam eləyəcək. Rənglərin ötürdüyü enerjilər sizin həyatınızda xüsusi bir hava yaratsın. Doğum gününüz mübarək. Əziz İTV ailəsi, arzu edirəm ki, 18, 28, 38, 48 və geçsin və bizə də ömür vəfa etsin, bu illəri birlikdə qeyd edə bilək. Sabahın xeyir Azərbaycan.